Salam hörmətli və dəyərli Avtobazar Göyçay YouTube kanalının izləyiciləri. Sizlərin hər birinizi xoş gördük Göyçay Avtomobil Satış Mərkəzində. Bəli, bugün həftənin 5-ci günü Göyçay Avtomobil Bazarı həmişəki kimi öz fəaliyyətini davam elətdirir. Satmaq istədiyiniz və ya arzusunda olduğunuz avtomobil varsa Göyçay Avtomobil Satış Mərkəzində gətirib avtomobilinizi sata və ya arzusunda olduğunuz avtomobilə sahib ola bilərsiniz. Göyçay Avtomobil Bazarı hər həftənin 5-ci günü sizlər üçün fəaliyyət göstərir. Göyçay Avtomobil Bazarı haqqında hər hansı fikriniz və ya hər hansı bir təklifiniz olarsa 050-627-4683 nömrəsi ilə əlaqə yaradə bilərsiniz. Mən hal-hazırda sizlər üçün Göyçay Avtomobil Satış Mərkəzinə, Göyçay Avtomobil Bazarına daxil olub bir neçə avtomobillərin qiyməti haqqında məlumat verəcəyəm. Sizlərdən də əməyimə, zəhmətimə dəyər olaraq bu videonu bəyənməyi, kanala abunə olmağı və videonun linkini maksimum paylaşmağı xahiş edirəm. Hörmətli izləyicilər, bazarda qarşımıza VAZ-2107 markalı avtomobil çıxdı. Avtomobilin xarici salon və motorxanasının görünüşünü sizlər üçün çəkib təqdim edəcəyim. İlk öncə avtomobilimizin arxa hissəsini çəkib sizlər üçün göstərəm. Zəhmət olmasa bağacı açın. İlk öncə sizlər üçün avtomobilimizin yerini çəkin. Avtomobilimizin salonu. Avtomobilimizin salonu ön tərəfdən. İndi avtomobilimizin motorxanası ilə sizlərə tanış edim. Avtomobilimizin motorxanası. İndi bizlər üçün avtomobil haqqında daha ətraflı məlumatı avtomobil sahibinin özündən alaq. Salam əleyküm Aqsaqqal. Avtomobil sahibisi, siz buyurun məlumat verin zəhmət olmasa. Avtomobil 2008-ci ilindir. Dəyişəni vurğu, darı. Dəyişəni yoxdur, amma zbor kraskalanır. Belə başqa problemi, indiki dövrdə heç bir problemi. Heç bir problemi yoxdur. Qiyməti necə edirsiniz Aqsaqqa? Qiyməti 6,5 manat. 6500 manata təklif edirsiniz. Bəli. Son yer 6500, yoxsa real alıcılarla razılaşarsınız? Biraz düşmək olar, razılaşmaq olar. Əlaqə nömrəsi qeyd eləyək. Əlaqə nömrəsi 055-716-4311. Adınız necə oldu? Yusuf. Aqsaqqal, avtomobilə real alıcılar harada sizi baxıb narahat eləyə bilərlər? Yəni? Şamaxıdan gəlmişik, yəni ki, hara desələr, ora gələ bilər. Yəni, hansı bir bölgəyə gedə bilər? Yox, yox, Azərbaycan ərazisində. Azərbaycan daxilində, hansı bölgəyə desə, gedə bilər. Azərbaycan ərazisində hara desə, gələ bilər. Bəli, hörmətli izləyicilər, bu avtomobil haqqında daha ətraflı məlumat almaq istəyənlər videoda qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərlər. Bazarda qarşımıza Volkswagen Passat markalı avtomobil çıxdı. İndi bu avtomobilin xarici salon və motorxanasının görünüşünü sizlər üçün çəkib təqdim edəcəyəm. İlk öncə sizə avtomobilimizin yük yeri ilə tanış edeyim. Bir dənə zəhmət olmasa arxanı açardınız. Bəli, hörmətli izləyicilər, bu avtomobilimizin yük yeridir. Ehtiyat təkəri yerindədir. 2004 model. Avtomobilimizin salonu ilə sizləri tanış edeyim. Bu da avtomobilimizin motorxanası. İndi avtomobilimiz haqqında daha ətraflı məlumatı avtomobil sahibinin özündən alaq. Salam əleyküm qardaş, avtomobil sahibisi siz. Zəhmət olmasa buyurun məlumat verin avtomobil haqqında. 2008 turbo. 2004 modeldir, 1.8 turbodur. Passatdır, Ağdaşda yerləşir.
Nadaşərmiyəm. İli nədir? 2004-cü ildir. Problemi dəyişən vurğuludarı. Problem yoxdur. Orada onun kod var. Yəni vurub baxa bilərsiniz. İnşallah heç bir problem də yoxdur. Yəni ikinci maşın kimi istifadə olunur. Neçəyə deyirsiniz? 7,5 son. 7500 manata son. Bəli. Deyirsiniz. Əlaqə nömrəsi qeyd eləyək. 051-901-003. Adınız? Elvin. Elvin qardaş, avtomobilə real aldılar, sizi deriz Ağdaşdan gəlmişsiniz. Yəqin ki, Ağdaşda gəlib baxa bilərlər. Problem deyil, bəli. Hörmətli izləyicilər, bu avtomobil haqqında daha ətraflı və geniş məlumat almaq istəyənlər videoda qeyd olunan əlaqə nömrəsi ilə zəng edib maraqlana bilərlər. Hörmətli izləyicilər, qarşımıza daha bir vəzi 2507 markalı avtomobil çıxdı. Bu avtomobilin də xarici salon və motorxanasının görünüşünü sizlər üçün çəkib təqdim edəcəyəm. İlk öncə sizlərin maşının arxa hissəsini çəkib göstərim. Zəhmət olmasa bir dənə arxanı açardınız. Hörmətli izləyicilər, bu avtomobilimizin yük yeri. Avtomobilimizin salonu arxa hissədə. Gördüyünüz kimi avtomobilimiz əsl cavan stili bir avtomobildir. Avtomobilimizin salonu ön tərəfdən, sürücü tərəfdən. İndi sizi avtomobilimizin motorxanası ilə tanış edeyim. Burada avtomobilimizin motorxanası. İndi avtomobil haqqında ətraflı məlumatı avtomobil sahibinin özündən alaq. Salam əleyküm qardaş, avtomobil sahibi sizsiz. Buyurun, məlumat verin, zəhmət olmasa. 2009-cu ildir, bez detaldır. Vuruğu, udarı, rənglənən yeri. Udarı yoxdur, belə yəni kraskalanıb, zibor kraskalanıb. Üzləndə yoxsa zibor? Zibor kraskalanıb, udarı yoxdur. İndiki dövrdə hər hansısa bir ciddi problemi. Xeyr qardaş, heç bir problemi yoxdur. Yəni belə problemi olduğu üçün onun üçün satıram. Yəni ehtiyac var. Bəli, bəli, ehtiyac var. Neçəyə deyirsiniz? Qiyməti neçəyə? 6900 qardaş. 6900 manata təklif edirsiniz. Yəqin ki, real alıcılarla razılaşır. Real alıcı olsa bəli. Nə qədər razılaşa bilər? Məsələn. Yəni 200-300 endirim olacaq. 300 manat endirim edəyə bilər. Son yeri 6600 man. Bəli qardaş. Əlaqə nömrəsi qeyd eləyə zəhmət olmasa? 077-522-76-72. Adınız necə oldu? Elşad. Elşad qardaş, real aldılar sizi harada baxıb narahat eləyə bilərlər? Yəni avtomobilə gəlib harada baxa bilərlər? Belə maşın Ucar rayonundadır, yəni. Ucar rayonunda gəlib baxıb narahat eləyə bilərlər? Bəli, bəli. Hörmətli izləyicilər, Elşad qardaşımızın avtomobili haqqında daha ətraflı və geniş məlumat almaq istəyənlər videoda qeyd olunan əlaqə nömrəsinə zəng edib maraqlana bilərlər. Hörmətli izləyicilər, sizə VAZ 2106 markalı avtomobili çəkib təqdim edəcəm. Xarici salon və yük yerinin və motorxanasının görünüşünü sizlər üçün çəkib təqdim edəcəm. İlk növbədə sizlər üçün avtomobilimizin yük yeri ilə tanış edeyim. Bəli, gördüyünüz kimi təmiz. Avtomobilimizin salonu arxa hissədən. Burada avtomobilimizin salonu ön hissədən. İndi sizləri avtomobilimizin motorxanası ilə tanış edeyim. Avtomobilimizin motorxanası. İndi avtomobil sahibi bizlər üçün avtomobil haqqında daha ətraflı məlumat verəcək. Salam əleyküm qardaş, avtomobil sahibisiniz. Buyurun, zəhmət olmasa məlumat verin. İli 93-dür, motor 011, karoqa 4, yəni kraskalanmış maksimumdur.
real arzular üçün aşağı yeri var, amma qiymətimiz bazarda 4800-ə deyirik. 4800 manata təklif edirsiniz. Real arzular üçün nə qədər çıxa bilərsiniz təxmini? Sonu 4500 manata. 4500 manata. Əlaqə nömrəsi qeyd edək, qardaş. 050-767-1050. Adınız? Elnur. Elnur qardaş, avtomobilə real arzular harada baxa bilərlər? Göyçay rayonu, Ləçbulaq kəndi. Bəli, əziz izləyicilər, Elnur qardaşımızın avtomobili haqqında daha ətraflı məlumat almaq istəyənlər videoda qeyd olunan əlaqə nömrəsi ilə zəng edib maraqlana bilərlər. Hörmətli izləyicilər, bazarda qarşımıza 190 markalı avtomobil çıxdı. Bu avtomobilin xarici salon və motorxanasının görünüşünü, həmçinin də yük yerinin görünüşünü sizlər üçün çəkib təqdim edəcəyəm. İlk öncə sizlər üçün avtomobilimizin yük yeri ilə tanış edim. Bəli, bu avtomobilimizin yük yeri. Bu avtomobilimizin salonu. Avtomobilimizin salonu arxa hissədə. Bu da avtomobilimizin salonu ön hissədən sürücü tərəfdən. Xatırladaq ki, avtomobilimiz mexanik sürətlər qutusu ilə təchiz olunub. İndi avtomobilimizin motorxanası ilə sizləri tanış edim. Avtomobil haqqında ətraflı məlumatı bizlərə avtomobil sahibi özü versin. Salam əleyküm qardaş. Avtomobil sahibisi siz, buyurun məlumat verin zəhmət olmasa. İli 190-dır. 90-cı il buraxılışıdır. Bəli, bəli. Öz maşınımdır, 10 ildir məndədir. Heç bir problemi yoxdur. Qiyməti neçə edirsiniz? 5500. 5500 manata təklif edirsiniz. Yəqin ki, real aldılarla razılaşarsınız, yoxsa son yeri 5500? Bir az olar, çox yox. Razılaşmaq olar. Əlaqə nömrəsi qeyd eləyək. 055-620. 84-96. Adınız? Rafael. Rafael qardaşı, avtomobilə real alıcılar harada baxa bilərlər? Real alıcı hələ ki Azərbaycanın istənilən bölgəsində. Azərbaycanın istənilən bölgəsində maşına baxmaq olar. Bəli, əzizlərlə, bu avtomobil haqqında daha ətraflı və geniş məlumat almaq istəyənlər videoda qeyd olunan əlaqə nömrəsinə zəng edib maraqlana bilərlər. Hörmətli izləyicilər, bazarda qarşımıza Lada Kalina markalı avtomobil çıxdı. Bu avtomobilin xarici salon və arxa görünüşünü, həmçinin də motorxanasının görünüşünü sizlər üçün çəkib təqdim edəcəyəm. İlk öncə avtomobilimizin yük yeri ilə sizləri tanış edim. Bəli, bu avtomobilimizin yük yeri. İndi avtomobilimizin salonu ilə sizləri tanış edim. Bu avtomobilimizin salonu. Bu da avtomobilimizin salonu ön tərəfdən, yəni sürücü tərəfdən gördüyünüz kimi. İndi avtomobilimizin motorxanası ilə sizləri tanış edəcəm. Bu da avtomobilimizin motorxanası. İndi avtomobil sahibi bizlər üçün ətraflı məlumat verəcək bu avtomobil haqqında. Salam əleyküm qardaş, avtomobil sahibisiz siz. Buyurun, məlumat verin zəhmət olmasa. Yəni bu maşın təzəliyi özümdə olub, 2011-ci ildir. Yəni ideal vəziyyətdədir, heç bir detal dəyişilməyib, yəni özüm üçün. Rənglənən yeri bu falan. Rənglənən az kosmetika yeri olub arxada. Yəni əziyi yoxdur, vuruğu elə ciddi vuruğuları olmayan bir ciddi deyəndə yəni ümumiyyətlə olmayan bir avtomobildir. Yəni vuruğuları olmayan bir avtomobildir. Qavaçı qoyun maşındır, yəni yaxşı sürməli maşındır, kondisioneri də hamısı işləyir, öz qaydasındadır. Qiyməti neçə edirsiniz qardaş? 9500. 9500 manata təklif edirsiniz, yoxsa son yeri 9500? Yox, olar bir az endirim olar. Nə qədər endirim eləyə bilərsiniz?
biləsiniz. Haradasa bir, nə bilim, 200-300 arası. 300 manat. 9200 manata son yeri. Bəli. Əlaqə nömrəsi qeyd eləyək. 050-562-96-07. Adınız? Rasim. Rasim qardaş, real aldılar bu avtomobilə, harada baxa bilərlər? Yəni, istənilən yerdə. Yəni, hər hansı bir bölgə, Azərbaycan daxilində hər hansı bir bölgəyə gedə bilərsiniz. Bəli. Bəli, əziz izləyicilər, bu avtomobil haqqında daha ətraflı məlumat almaq istəyənlər videoda qeyd olunan əlaqə nömrəsi ilə zəng edib maraqlana bilərlər. Hörmətli izləyicilər, bazarda qarşımıza növbəti 190 markalı avtomobil çıxdı. Xatırladaq ki, bu avtomobil mənim ən yaxın dostum olan Baladadaş qardaşın avtomobilidir. Bu avtomobilin xarici salon və motorxanasının görünüşünü özüm şəxsən çəkib sizlərə təqdim edəcəyəm. İlk öncə sizlərin avtomobilin 3 yeri ilə tanış edim. Avtomobilimizin 3 yeri ehtiyat təkəri yerində. Düzdür, biraz 3 yeri çikilirik, amma heç nə olmaz. Deyəsən, qapıları bağlıdır. Bu qapılar zəhmət olmasa pulqla da yəqin ki, açardız. Bəli, qapıları bağlıymış. Bu avtomobilimizin indi salonu ilə sizləri tanış edim. Avtomobilimizin salonu arxa hissədən. Bu da ön hissədən avtomobilimizin salonu. Xatırladaq ki, burada digər 190 kimi mexanika sürətlər qutusu ilə təchiz olunub. İndi sizləri avtomobilimizin motorxanası ilə tanış edəcəm. Bəli, sizlərə hal-hazırda avtomobilimizin motorxanasını təqdim edəcəm. Bu avtomobilimizin motorxanası gördüyünüz kimi. İndi avtomobil haqqında ətraflı məlumatı avtomobil sahibinin özündən alaq. Salam əleyküm, Aqsaqqal. Avtomobil sahibi sizsiz. Məlumat verin zəhmət olmasa. Nə məlumat verim? Avtomobil haqqında... İdealdir maşın. İli neçədir? İli 86 eksporta gedən. Qiyməti neçə edirsiniz? 6,5 deyirəm. 6500 manata təqdim edirsiniz. Belə dəyişəni vurğu, uqdarı. Yox. 1 manata xərc istəmir. Heç bir xərcdə istəməyən avtomobildir. Əlaqə nömrəsi qeyd. Bu, bu avtomobil Baladadaş qardaşımızın avtomobilidir. Mənim yaxın dostumdur. Belə, indi siz özü gəlmədiyinə görə atası deyil gətirən bu avtomobili. Əlaqə nömrəsi qeyd edir. 50-692-42-90. Adınız necə oldu, Aqsaqqal? Adım Çingiz. Avtomobilə hərdə baxmaq olar? Hacqabır rəyində. Bəli, əzizlər. Baladadaş qardaşın avtomobilli haqqına. Düzdür, atası məlumat verdi, amma Baladadaş qardaşın avtomobilidir. Dostumdur, yaxın qardaş uşaqdır. Bu avtomobil haqqında daha ətraflı məlumat almaq istəyənlər videoda qeyd olunan əlaqə nömrəsi ilə zəng edib maraqlana bilərlər.